Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Parlamentin adı lal deputatlar siyasında yer alan bir üzvü də Laçın rayon seçki dairəsində mandat almış Mahir Abbaszadədir. Adam Milli Məclisdə varlığı ilə yoxluğu bilinməyən o deputatlardandır ki, küçədə dayanıb bir sorğu keçirsəniz, onu tanıyan olmayacaq. Hətta yaxın zamanlarda jurnalistlər arasında keçirilən sorğuda da böyük əksəriyyət deputatı tanımadığını bildirmişdi. Yalnız bir nəfər onu sadəcə bank müdiri kimi tanıdığını demişdi. Deputat kimi onun hər hansı fəaliyyətindən və çıxışlarından xəbərim yoxdur. Bəlkə Mahir müəllimin özü də unudub ki, millət vəkilidir. Doğrudan da Mahir Abbaszadə deputat fəaliyyətinə kimi bir çox banklarda məsul vəzifələrdə çalışıb. O, 2001-2003-cü illərdə Azərbaycan Beynəlxalq Bankının Sumqayıt filialında xidmət bölməsi üzrə mütəxəssis, 2003-2004-cü illərdə Zaminbank Açıq Səhmdar Cəmiyyətinin gənclik filialında mühasib, xəzinə müdiri, 2004-cü ildən isə həmin filialın müdiri işləyib. 2015-ci ildə Laçın seçki dairəsində Milli Məclisə deputat seçilən Mahir Abbaszadənin deputatlıq fəaliyyətindən heç laçınlıların da xəbəri yoxdur. Amma deyəsən onun lallar siyasında yer alması ölkə rəhbərliyinin maraqlarına uyğun gəlir. Belə ki, 2018-ci ildə o daha önəmli bir vəzifəyə, məcburi köçkünlərin Sosial İnkişaf Fondunun direktoru vəzifəsinə təyin olunub. Bu ilin iyul ayında mətbuat deputatın qardaşının adının korrupsiya işində hallandığını gündəmə gətirərək onun fondun rəhbərliyindən kənarlaşdırılacağını yazdı. Belə ki, Bakı Ağır Cinayətlər Məhkəməsində mənimsəmədə və rüşvət almaqda təqsirləndirilən Nikoil Bankın filialının vəzifəli şəxsləri arasında onun qardaşı Nikoil Bankın Sumqayıt filialının müdir müavini Zahir Abbasov da vardı. Məlum olmuşdu ki, Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi filialın müdiri Ruslan Talıbovun filialın digər vəzifəli şəxsləri ilə birlikdə 92 min manat məbləğində vəsaiti mənimsəmələrinə görə cinayət işi başladıb. Saxlanılan şəxslərin vətəndaşların kredit ilə aldıqları 451 min manat məbləğində olan əmlaklarını və nağd pul vəsaitlərini fırıldaqçılıqla ələ keçirdikləri iddia olunurdu. Həmin cinayət işində məsələlərin nə yerdə olduğunu bilmirik. Amma Mahir Abbaszadə fond rəhbəri kimi fəaliyyətinə əvvəlki qaydada davam edir. Laçınlı deputatın səsi parlament tribunasından eşidilməsə də mətbuatda tez-tez eşidilir. O, sorğuda adının lal deputatlar siyasına salınmasını da mətbuat vasitələrinin qara piyarı adlandırır. Əgər siz mənim seçicilərimlə ünsiyyətdə girsəniz, onlardan soruşsanız, görərsiniz ki, mən aktiv olaraq seçicilərimlə ünsiyyətdəyəm. Müraciətlərin 50% demək olar ki, 50%-ni tapıb. Yerdə qalanı isə tapmaq üzrədir. Amma internetdə axtarış verəndə seçicilərin sizi tapa bilməməsi, onlar yaşayan ərazilərdə öz biznesinizlə məşğul olmağınız barədə yazılar çıxır sualına, deputat belə cavab verib. Mən bizneslə məşğul olmuram. İqtisad elmləri üzrə fəlsəfə doktoruyam. Deputat fəaliyyətimə qədər bank sektorunda filial müdiri işləmişəm. Hazırda doktoranturada oxuyuram. Əgər həqiqətən biznesim varsa, onu yaradıb qura bilərəmsə, sadəcə mən bununla qürur duyardım. Amma yoxdur. Laçınlıların bugün yaşadığı ərazilərdə heç biznes yaratmaq üçün şərait də yoxdur. Gedib orada yaşayan laçınlılardan soruşsanız, şahidi olarsınız ki, həqiqətən heç nəyim yoxdur. İndi bizdən də seçicilərin sözünə inanardınız. Yoxsa deputatın deyə soruşsalar, şübhəsiz seçicilərin sözünü deyəcəyik. Çünki bu ölkədə deputat statuslu kimsənin sözünə zərrəcən inam qalmayıb. Anlamıram, nə zamandan Əli İnsanov orada oturan müxalifət rəhbərləri ilə səmimi olub və beləcə hamısını bir araya gətirib. Xeyirdimi inşallah? Bu şəkildə mübarizələrini elan edirlər ex-nazirlə. Hər kəs bitdi, Əli İnsanovla yola çıxmaq qərarına gəldilər. Yeni Sabah xəbər verir ki, bunu Palmali şirkətinin prezidenti Mübariz Mənsumov Əli İnsanovun müxalifətin zirvə görüşünə qatılmasına münasibət bildirərkən deyib. Qətiyyən kimisə təhqir etmək fikrində deyiləm. Amma kənardan baxanda dərhal görünür ki, iqtidar gəncləşirkən müxalifət yaşlanır. Əli İnsanov bu yaşdan sonra evdə oturub prosesləri kənardan seyr etsəydi, daha məqsədə uyğun olardı. Bəlkə elə deyil. Həbs olunana qədər bir çox insanların taleləri ilə istədiyi kimi oynayan, rüşvətdə günahlandırılan və korrupsiya əməlləri içində üzən iqtidarın ən güclü fiqurlarından biri haqlı və ya haqsız yerə həbsdə olan Əli İnsanov indi ağır topa mı çevrildi? Mən heç bir zaman rəhmətlik babamın dediklərini unutmamışam. Hər zaman deyərdi ki, bir dəfə satqınlıq edən hər dəfə səni satar. Masadakı zirvə toplantısını aparanlara bir sözüm var. Nə edirsiz edin, Azərbaycanı parçalamayın. Bu Yerazdı, o Qırazdı, bu Naxçıvanlı, o Talışdı, o biri Bakılıdır deyib qardaşı qardaşa qırdırmayın. Unudursuz cənablar, bizim bir düşmənimiz var. O da faşist erməniləridir.
Müsavat partiyasının noyabrın 10-da mitinq keçirmək üçün müraciətinə cavab verilib. Yeni Sabah xəbər verir ki, Bakı Şəhər İcra Hakimiyyəti bu gün cavab məktubunu partiya funksioneri Elman Quliyevə təqdim edib. Bakı Şəhər İcra Hakimiyyəti müsavata mitinqi noyabrın 10-u saat 15:00-dan 17:00-ədək 5000 nəfərin iştirakı ilə Qaradağ rayonu Lökbətan qəsəbəsində yerləşən Neftçi İdman klubunun Qaradağ təlim idman bazasında keçirilməsinə razılıq verib. Qeyd edək ki, müsavat funksionerləri Gülağa Aslanlı, Razim Əmraslanov və Elman Quliyev Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edərək 3 yerdən birində Tofiq Bəhramov adına Respublika stadionunun önündəki meydanda, Dərnəgül metro stansiyasının çıxışındakı meydanda və Yasamal rayonunda yerləşən Məhsul stadionunda mitinq keçirmək istədiklərini bildiriblər. Müsavat partiyası noyabrın 12-sində saat 15:00-da Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında etiraz aksiyası keçirəcək. Yeni Sabah xəbər verir ki, bu barədə Müsavat partiyasının başqanının müavini Fərəc Kərimli məlumat yayıb. Bundan əvvəl Müsavat partiyası mitinq keçirmək üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edib. Müsavat funksionerləri Gülağa Aslanlı, Razim Əmiraslanov və Elman Quliyev 3 yerdən birində Tofiq Bəhramov adına Respublika stadionunun önündəki meydanda, Dərnəgül metro stansiyasının çıxışındakı meydanda və Yasamal rayonunda yerləşən Məhsul stadionunda mitinq keçirmək istədiklərini bildiriblər. Bugün partiyanın müraciətinə cavab verilib. Bakı Şəhər İcra Hakimiyyəti müsavata mitinqi noyabrın 10-u saat 15:00-dan 17:00-ədək 5000 nəfərin iştirakı ilə Qaradağ rayonu Lökbatan qəsəbəsində yerləşən Neftçi İdman klubunun Qaradağ təlim idman bazasında keçirilməsinə razılıq verib. Müsavat isə bununla razılaşmayıb. Millət vəkili Vətəndaş Birliyi Partiyasının sədri Sabir Acıyev Gənclik metro stansiyası yaxınlığında Milyonerlər məhəlləsi adlandırılan ərazidə 5 sot torpaq sahəsini satışa çıxarıb. Yeni Sabah xəbər verir ki, bu barədə araşdırmaçı jurnalist Cavanşir Əsəlli məlumat yayıb. Jurnalistin sözlərinə görə, millət vəkili torpaq sahəsinə 1,4 milyon manat qiymət qoyub. Ərazi deputatın böyük oğlu Samir Acıyev tərəfindən keçən ayın ortalarında əmlakçılara təqdim olunub. Sabir Acıyevin oğlu eyni vaxtda Buzovnada dəniz kənarındakı 18 sot torpaq sahəsini də 250 min manatı satışa təqdim edib. Daşınmaz əmlak saytlarında müvafiq elan təcili qrifi ilə yerləşdirilib. Biz bu qədər aciz qalmışıq, biz bu qədərmi zəifləmişik. Oktay bəy bir hüquq müdafiəsi kimi həmişə öz işinin öhdəsindən gəlib, əlindən gələni edib. Amma Oktay bəy bir neçə gündür ağır vəziyyətdə xəstəxanada yatır və bu günlər onun müalicəsi üçün nəzərdə tutulan məbləği toplamaq üçün çətinliklər olub. Yeni Sabahın xəbərinə görə bunu bloger Mehman Hüseynov sosial şəbəkə hesabında yayıb. O qeyd edib ki, hüquq müdafiəçisi Oktay Gülalıyevin müalicəsi ilə bağlı bir çox şəxs dəstək üçün ictimaiyyətə səslənib. Çox təəssüf edirəm ki, biz Oktay bəy üçün nəzərdə tutulan məbləği yığa bilmədik. Mən bilmirəm, niyə bu yardım yığılmadı. Amma bu qədərmi çətin oldu bir dostumuzun müalicəsinə kömək etmək. Yəni, bir adam sağlığında öz həyatını riskə qoyub iş görür, mübarizə aparır. Amma çətin duruma düşəndə biz heç nə edə bilmirik. Biz bu vəziyyətdə nə etməliyik, necə etməliyik, kimə sığınmalıyıq? Xatırladaq ki, oktyabrın 29-u saat 17:20 radələrində paytaxtın Nəsimi rayonu ərazisində 28 may küçəsi ilə Pushkin küçələrinin kəsişməsində taksi fəaliyyəti ilə məşğul olan sürücü Kənan Abdullayev idarə etdiyi Hyundai Accent markalı avtomobillə yolu keçən piyada hüquq müdafiəçisi Oktay Gülalıyevi vurub. Nəticədə ağır xəsarət alan hüquq müdafiəçisinin beyninə qan sızıb. Oktyabrın 30-da City Hospitalda Oktay Gülalıyevin üzərində cərrahiyyə əməliyyatı keçirilib. Qeyd edək ki, Heydər Əliyev fondunun prezidenti Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti Mehriban Əliyevanın tapşırığı ilə fond hüquq müdafiəsi Oktay Gülalıyevin müalicəsi ilə bağlı məsələlərin həllini öz üzərinə götürüb. Fond Oktay Gülalıyevin müalicəsinə yardım məqsədi ilə Türkiyədən mütəxəssislər dəvət edib. Fondun təşəbbüsü ilə Türkiyədən gələn mütəxəssislər Oktay Gülalıyevi Bakıdakı Respublika Neyrocərrahiyyə Xəstəxanasında müayinə ediblər. Hazırda Oktay Gülalıyev Heydər Əliyev fondunun ayırdığı xüsusi ambulans təyyarəsi ilə Türkiyəyə aparılıb. Bugün Milli Məclisin komitələrində gələn ilin dövlət və icmal büdcələrinin müzakirələri başlayıb. 2020-ci ilin büdcəsi ilə ötən ilin büdcəsi arasında hansı fərqlər olacaq? Bununla bağlı son xəbər.az-a açıqlama verən deputat Tahir Rzayev bildirib ki, bu ilki büdcə sosial yönümlü olması ilə fərqlənir. Çünki insanların yaşayışının yaxşılaşdırılması ölkə rəhbərliyinin əsas məqsədidir. Ona görə də bütün büdcələr sosial yönümlüdür. Çünki büdcə xərclərinin 38,5%-ni artıq sosial məsələlər əhatə edir. Bu çox böyük bir rəqəmdir. Sosial sferanı əhatə edən bütün sahələrdə artım olacaq. Əgər artım varsa, gələcəkdə bu müəyyən qaydada pensiyaların, maaşların artırılmasına zəmin yaradacaq.
Bundan başqa elmin, mədəniyyətin, təhsilin, səhiyyənin inkişafı üçün əlavə xərclər nəzərdə tutulub. Digər tərəfdən kənd təsərrüfatının inkişafı qarşıya məqsəd kimi qoyulub. Belə ki, kənd təsərrüfatının və sahibkarlığın inkişafı üçün büdcədən müəyyən əlavə vəsaitlər də ayrılacaq. Noyabrın 9-da Dövlət Bayrağı Günü münasibəti ilə Azərbaycan ordusunun tabiçiliyində olan hərbi hissələrdə əsgər valideynləri və yaxınları üçün açıq qapı günü, eləcə də təlim hissə və bölmələrində gənc əsgərlərin and içmə mərasimi təşkil olunacaq. Müdafiə Nazirliyindən son xəbər nöqtəzə verilən məlumata görə, həmin gün əsgər yaxınları, ictimaiyyət nümayəndələri hərbi hissələrdə yaradılan məişət şəraiti ilə tanış olacaq. Xidməti, inzibati binalara, əsgər yataqxanaları və yeməkxanalara baş çəkəcəklər. Açıq qapı günü çərçivəsində hərbi hissələrin komandanlığının valideynlərlə görüşləri keçiriləcək. Onları maraqlandıran məsələlərin müzakirəsi aparılacaq. Dövlət Bayrağı günü münasibəti ilə konsert proqramları və digər mədəni kütləvi tədbirlər təşkil olunacaq. Daxili İşlər Naziri General-Polkovnik Vilayət Heyvazov rəhbərlik etdiyi qurumda kadr islahatlarını davam etdirir. Son xəbər nöqtəz, strateq nöqtəz istinadla xəbər verir ki, bugün Nazirin əmri ilə Daxili İşlər Nazirliyinin aparıcı baş idarələrindən daha birinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin rəisi General-Mayor Həzi Aslanov tutduğu vəzifədən azad edilib. O, eyni zamanda Daxili İşlər Nazirliyinin rəhbər işçilərindən ibarət məşvərətçi orqan sayılan kollegiya üzvlüyündən də çıxarılıb. Nazirin digər əmri ilə Həzi Aslanov Daxili İşlər Nazirliyinin İnsan Alverinə Qarşı Mübarizə Baş İdarəsinin rəis təyin edilib. Qeyd edək ki, Nazirin əmri ilə Baş Narkotiklərlə Mübarizə İdarəsinin şöbə rəisi polis polkovnik leytenantı İzzət Kərimov da vəzifəsindən azad edilib. Hələlik Baş Narkotiklərlə Mübarizə İdarəsinin rəisi və şöbə rəisi vəzifələrinə təyinat olmayıb.